Növbə anonsundur. Gəlin anons izləyək, daha sonra buradayıq. Təzə gəlin düşdüyü ailəyə necə uyğunlaşmalı? Qaynana gəlinin nəyə vadar etdi? Uyğunlaşmaq, bəlkə də mən ona uyğunlaşmamışam, bəlkə də o mənə uyğunlaşmıyor. Münasibətlər hansı həddə çatdı? Bir o var qonaq kimi gələ-gedə, bir o var da ki, pastanın evində ola. Aktrisa Gülnar Salmanova oğlu ilə gəlinindən dad elədi. Oğlun da gəlinin də ikisinin də ağzından qar çıxıb, qar hazır olub, qul çıxıb, qulsa hazır olub. Əməkdar artist hansı ailə üzvünün etdiyini hələ də unuda bilmədi. Öldür ya. Birazdan düzünü desək də. Bəli, bugün olduqca maraqlı faktlar aşkarlanacaq. Gülnar Salmanova bugün çox maraqlı faktları açıqlayacaq. Digər Pəri xanım da təbii ki, maraqlı sujetlərimiz var. İzləsəz, şahidi olacaqsınız. Və eyni zamanda maraqlı qonaqlarımız var. Diqqətiniz bizdə olsa, həmin o qonaqları da yaxından görəcəksiniz və onların da danışıqları olduqca maraqlıdır. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bugünkü mövzumuz yeni ailəyə uyğunlaşmaqdır. Bilirəm, əslində çətin olur müəyyən yaş dövründən sonra düşdüyü başqa yeni bir ailəyə uyğunlaşmaq, amma hər halda bunun da bir düsturu var. Necə etmək lazımdır? Qonaqlarımı sizə təqdim etmək istəyirəm. İlk olaraq başlamaq istəyirəm Mədəniyyət və İncəsənət Universitetinin dosenti Kəmalə Mehdiyeva. Xoş gördük sizi. Gənc Tamaşaçılar Teatrının aktyoru Elnur Kərimov. İlk dəfə də verilişimdə qonaqsız. Respublikanın əməkdar artisti, Mədəniyyət və İncəsənət Universitetinin Muğam Kafedrasının baş müəllimi Bəsti Sevdiyeva. Onun fəxri adı yoxdur, o məşhur psixoterapevtdir, Elmir Əkbər. Və Respublikanın əməkdar artisti, İradə Ağasıbəyli. Digər qonaqlarımız da olacaq. İndi birazdan görəcəksiniz. Diqqət ekrana yenidən anonsumuzu izləyək. Daha sonra söhbətimizə start verək. Təzə gəlin düşdüyü ailəyə necə uyğunlaşmalı? Qaynana gəlinin nəyə vadar etdi? Uyğunlaşmaq, bəlkə də mən ona uyğunlaşmamışam, bəlkə də o mənə uyğunlaşmıyor. Münasibətlər hansı həddə çatdı? Bir o var qonaq kimi gələ-gedə, bir o var da ki, pastanın evində ola. Aktrisa Gülnar Salmanova oğlu ilə gəlinindən dad elədi. Oğlun da gəlinində, ikisinin də ağzından qar çıxıb, qar hazır olub, qul çıxıb, qulsa hazır olub. Əməkdar artist hansı ailə üzvünün etdiyini hələ də unuda bilmədi. Öldür. Birazdan düzünü desək də. Bax belə, mən istəyərdim ki, qonaqlarıma söz verim. İlk, Bəs xanım, sizdən başlayaq istəyərdim ki, ümumiyyətlə, yeni ailə qurduğunuz zaman neçə yaşınız var idi, necə uyğunlaşdınız ailəyə, çətin oldu mu sizə? Əvvəla bəddə salamlayıram tamaşaçıları və burada əyləşən gözəl həmkarlarımı. Valla, nədən başlayım? Nəsə birinci mənə söz verdim. Ailə quranda təbii ki, bilirsən ki, ailə qurmağa gedirsən. Yəni, mənə 15 yaşında verməyiblər ki, mən heç nə bilməyim və yaxud onsa belə. Yəni, uşaq gedməmişəm, ali təhsilli. İstu bitirdiniz daha sonra. Bəli, universiteti qutarmışam, hətta 2 il işləmişəm. Yəni, 2 il işləyəndən sonra elə... Hara ki, məni təyinatla göndəriblər. Elə oranın müdürü də 2 il orada mən işləyəndən sonra mənə evlənmək təklif edəyib. Evlənmişik. Çox əsl, necə deyim, bütün milli mentalitetimizə uyğun olaraq. Yəni, belə. Yəni, uzağa qaçmamışam da. Nə o qaçıb, nə mən elə yanında işləmişəm, təyinatla gedmişim. Amma getdiniz, ayrı mı yaşadınız, yoxsa qaynana qaynatayla mı yaşadınız? Yox, ayrı. Bir otaqlı evimiz var idi əvvəl bizim. O bir otaqlı evdə yaşadıq. Balaca bir otaq idi. Amma çox uyutunda, belə mətbəxə var idi, eyvanı var idi. Biz üçün gözəl idi. Yəni, orada bir, haradasa, yəni oğlum orada dünyaya gəldi. Ondan sonra biz... Rəhmətlik qaynatam bir az geniş ev aldı biz üçün. İki otaqlı ev aldı. Biz o evə gəldik. Ölənlər biz rəhmət. Belə. Yəni, mən ailə quranda bilirdim ki, mən ailə qururam. Nəyə görə qururam və nə səbəbə qururam. Bu aydın məsələ idi. Səbəbini açıq deyə bilərsiniz. İradə xanım, mikrofonu götürün.
Yani böyle. Ben Kemal Hanım, siz buyurun fikrinizi söyleyin. Ben istiyorum ki siz danışasınız. Teşekkür ederim. Çok sağ olun. Beni size davet etmişsiniz. Bilirsiniz, benim fikrimce aile quran genç hanım o bilmelidir ki aileye gelir. Eğer o aileyle bir yerde yaşayırsa bunu qabaqcadan düşünmelidir, göz altına almalıdır ki aha, burada münasibetler müxtəlif ola bilər. Düşdüyü ailədə qaynana, qaynata, qayın, baldız ola bilər. Ona görə də o qabaqcadan bunu götür-qoy eləməlidir. Əgər yola gedə biləcəksə, onda razılaşmalıdır. Yola gedə bilməyəcəksə, münasibətlər alınmayacaqsa, o qabaqcadan yəni bunu bildirməlidir. Fikirlər müxtəlifdir, gənclər də müxtəlifdir. Nəsillər dəyişdikcə, nəsillər arasında bağlar da elə bil ki, dəyişir, bəli, müxtəlifləşir. Gənclər özlərindən qabaqki nəsli bəyənmir. Yani onların müəyyən fikirlərini, düşüncələrini bəyənmirlər. Eyni zamanda da yaşlı nəsil də gənclərin fikirləri ilə razılaşa bilmirlər. Yani bu belə olub, belə də olur, belə də olacaq mən fikirləşirəm ki. Bəli. Amma necə olmalıdır? Mənim fikrimcə ilk növbədə bu böyüklərdən asılıdır. Gəlinin düşdüyü evdə böyüklərdən çox şey asılıdır. Böyüklər o gəlini yola verməlidirlər. Çünki ataların bir misalı var, deyir, gəlin gəlin deyil, düşdüyü ev gəlin olar. Düşdüyü sizdə belə mi oldu? Bilirsiniz, bizdə belə olmadı. Bizdə yəni münasibətlər o qədər də üst-üstə düşmədi, alınmadı. Fikirlər, düşüncələr haçalandı. Buna görə də sonralar biz ayrı yaşamağa üstünlük verdik ki, yəni bir yerdə yaşayanda fikirlər üst-üstə gəlmir, konfliktlər filanlar yaranır. Amma gəlin, bir fikri vurguladınız siz bayaqları az öncə. Dediniz ki, adam yəni ailə quranda artıq bilir ki, yad bir evə düşdü. Bəli. Yəni insan özünü hazırlayır ki, yad bir yerdə məskunlaşacaq bundan sonra. Siz bunu bilirdiniz. Yəni onda yaşınız mı buna icazə vermirdi? İndi daha yaxşı düşünürsünüz. Yoxsa bilə-biləmi belə oldu? Yox, bilirsiniz. Hər şey ondan asılıdır ki, bu yəni ayrı yaşamaq mümkün deyildi. Yəni ev almaq mümkün olmadığına görə biz bir yerdə yaşamağı razılaşmışdıq. Amma yenə də deyirəm ki, münasibətlər üst-üstə düşmədi. Amma o gəlin gəlin deyil, düşdüyü ev gəlin olar misalı həqiqətən də buna bir doğrudan da dərindən yanaşmaq lazımdır. Görün atalar nə gözəl deyib. Gəlin özü yox, onun düşdüyü ev gəlin olmalıdır. Yəni onun ailəsi, orada olan adamlar gəlinə bir gəlin münasibəti bəsləməlidirlər. Gəlini bir sevməlidirlər, gəlinə bir öz qızları kimi yanaşmalıdırlar. Daha gəlin yad qızıdır deyib, desələr onda münasibətlər alınmayacaq. Yəni gəlin yad qızıdır, ona bir yad münasibət olsun. Bu mən düşünürəm ki, münasibətlərin sonra konfliktə çevrilməsinə gətirib çıxardacaq. Aydındır. İrayda xanım, buyurun. Sizin sözünüzə rəğmən deyirəm ha. Dediniz ki, üst-üstə düşmədi, fikirlər haçalandı. Bəlkə mən bir yerdə yaşamamışam, həmişə ayrı yaşamışam. Amma o üst-üstə düşmədiyini mən başa düşmədim. Sən məsəl üçün ora gəlin gedmişsən, hə? Təzə gəlin köçmüşsən, orada fikirlər necə haçalana bilər? Yəni qaynana, qaynata, həyat yoldaşı, orada daha mehribançılıq olmalı idi. Yəni getdiyin o ocaqda məylə gəlir ki, qaynataya, qaynanaya, yəni onların sözü olmalı idi. Bilirsiniz, mən bayaq onu da vurguladım ki, yani, insanlar... Mən o mənada soracağım, yani başa düşmədim ona görə. Yok, solu sevirdiler. Siz nasıl sonra Elnur danışacak? Bilirsiniz, fikirlər, yani insanlar, mən onu vurguladım ki, müxtəlifdir. Xarakterlər müxtəlifdir. Hamı eyni cürə ola bilməz. Yok, təbii müxtəlifdir. Ha. Ayrı da yaşayandır. Xarakterlərimiz müxtəlifdir. Mən yani onu demək istəyirəm ki, əgər o evə gəlin gəlin, laf özümdən götürürəm də, ora gəlin gəlmişəmsə, orada nəyə görə orada fikirlər, orada rus demişkən, pasipiyanada nə deyirlər ona? Yola getmişlər. Tədricən alışmalısan ora, istər istəmək. Bəli, tədricən. Bilirsiniz, tədricən alışmaq lazımdır. Çünki müxtəlif xarakterli ailələrdir. Bəli, oğlan da müxtəlif xarakterdə, müxtəlif başqa bir ailədə tərbiyə alıb, sən də orada tərbiyə almışsan. Bunlar, yenə də deyirəm, tədricən bunlar... Bir-birini... Tədricən, bəli, bu tədricən olmalıdır. Və gəlin gedən kimi qaynana onu öz tərbiyəsinə salmaq, özününkiləşdirmək və illərdən bəri onun uyğunlaşdığı adətləri onun əlindən almaq və öz adətlərini ona yeritmək, bu... Nə olar, bu nə gözəl şeydir. Gözəldir, amma tədricən. Gözəldir, gözəldir, Bəsti xanım, amma tədricən. Yəni 100%-di keçməsən də, heç olmaz 50%-di götürmək olardı. Yox, bu tədricən lazımdır. Yəni bu birdən-birə olanda... Mən gəlinlər tanıyıram, Elmir.
münasibətlər. Mən gəlinlər tanıyıram, doğrudan deyirəm bunu, yəni özüm gözümlə görmüşəm. O ailəyə gəlin gəlib, yəni müxtəlif xarakterli olublardı. Amma illər, məsələn 5 il, 3 il, 8 il, 10 il uşaqlar olub ailədə, o gəlin o ailənin elə gözəl götürüb ki, bu havasını, onun başına o evdə and içirlər. Qaynanadır, qurban olum gəlinə. Qaynata deyir ki, ölümün gəlinin qabağında olsun. Var, mən inanıram. Yəni belə şeyləri görəndə, hətta qayınları, həmin o gəlinin, Rusiyada yaşayırlar da iki qayını. İnanın, bura gələndə o gəlin üçün öz bacıları, inanın, onu pəhpəhlə də sevirlər o gəlini, hamısı sevirlər. Belə olanda görünə gözəl olur. Bəli, yoxsa elə o desin ki, mənim xarakterim belədir, mən sizi xarakteri götürə bilmərəm. Onlar Rusiyada yaşayır, ona görə belədir, inanın mənə. Yox, burada da var da qayınları da. Bilirsiniz, məsələ bundadır ki, axı, gəlinin gəldiyi evdəki insanların hamısı eyni cürə deyil, ha? Qaynana bir hava çalır, qaynata bir hava çalır, baldızların hərəsinin öz operası var. Bu yazıq bilmir, ərinə gəlib, yoxsa qaynanasına gəlib, yoxsa qaynatasına gəlibdir. Nə bilim, mənə elə gəlir ki, bu mənə öz şəxsi fikrimdir, ya, yəni dəyənməyə də bilərsiniz. Mənə elə gəlir ki, bu qızların belə eləməklərinə görə onların ailələri uzun çəkmir, uzun müddətdə olmur. Bugünün özündə də qızlar deyir ki... Dözüm yoxdur insanlarda. Qızlar deyir ki, ayrı evim olsun. Şərtlər dəyişir. Bəli, oğlan belə olsun, filan olsun. Bəs ona görə də onlar 5 ay, 3 ay yaşayırlar, ailə dağılır. Amma Kemali xanıma mənə elə gəlir ki, yəni bəlli bir yaşı var, həyat təcrübəsi var. Nə qədər vaxt evlidir? 20 ildir ailəlidir. Yəni 20 il bundan öncədən gedir söhbət. Nə qədər vaxt bir yerdə yaşadınız? Haradasa bir 3-4 il. Sonra ayrı yaşamağa üstünlük verdi ki, yəni ayrı yaşasaq münasibətlər daha yaxşı olar. Alındı mı? Bəli, bəli. Bu məsələyə qayıdacaq. Mən istəyirəm ki, Elnur götürsün mikrofonu. Bayaq müdaxilə etmək istəyirdi. Alınmır dedin. Niyə alınmır? Mən istədiyim də ümumiyyətlə bu mövzu ilə bağlı. Əslində, atalar həmişə qızlarını daha çox sevirlər. Qızlar da atalarına bağlı olur. Və istərsəniz, uşaq vaxtından ərköyün böyüdürlər, hər bir nazı ilə oynayırlar, hər bir istəyini yerinə yetirirlər. Və ailədə valideynin uşağı olan məhəbbətindən, uşaq artıq onu aldığı tərbiyədən sonra başqa bir ocağa gəlir. Və bu ocağa gələndə, bunun evdə olan o diqqət, qayğı, bütün bunlardan istər-istəməz azlıq təşkil edir və ən çox bağlandığı yoldaşı olur, yəni seçdiyi insan olur. Və o psixologiya alışması üçün müəyyən bir vaxtlar lazım olur ona və düzdür, burada biz bir razılığa gələ bilməyəcək. Çünki Kemalə xanım həyat yolunda bu cür variantı daha çox sevir ki, yəni bir yerdə yaşamasınlar. Amma elə xanımlar var ki, yəni bir yerdə yaşamağa daha çox üstünlük verirlər. Bir şey söyləyim ki, amma biz burada məqsədimiz o deyil ki, 6 nəfərsiz, mən də üstə gəl 7, ekran başında da milyonlarla insan. Yəni bizim məqsədimiz o deyil ki, 6 nəfərin 6-sı da eyni şeyi fikirləşsin. Çünki hər kəsin həyat tərzi başqadır, xarakteri başqadır. Amma burada bizim mütəxəssisimiz var. Biz istəyirik ki, müxtəlif taleyləri insan həyatını göstərək, müxtəlif, məsələn, sizin yaşadığınız bir həyatı, Kemali xan başqa bir həyat yəni göstərmək və insanlar nəticədə özü seçsin. Yəni onlar belə mi olmaq istəyir, yoxsa belə mi olmaq istəyir? Yəni biz istəmirik ki, hər kəs fikrini dəyişir, bir fikir dəyişir. Amma mənə elə gəlir ki, ayrı yaşamaq daha çox mehribançılığa gətirib çıxarır, nəinki bir yerdə yaşamaq. Amma bir məsələ də var. Bax, deyirlər ki, yaşlı insanlardan eşitmişəm ki, fikrini söyləyəcəm, az sualımdan daha sonra. Mən yaşlı insanlardan eşitmişəm ki, yaşlı xanımlar belə bir fikir söyləyiblər ki, gəlin ailə qurduğu zaman oğlu gəlini ilk öncə ayrı evə deyil, öz evinə gətirmək lazımdır. Yəni, qaynananın, qaynatanın yanına gətirmək lazımdır. Bir etapda onu öyrətmək lazımdır. O ailənin bu havasına, qanunlarına daha sonra icazə vermək olar ki, o ayrı yaşasın bir neçə ildən sonra. Yəni, Elnur söylədi ki, ayrı yaşamaq lazım. Mən bir söz deyim. Belə bir fikir var. Mən çox xahiş edirəm. Yəni, siz deyirsiniz onu, bizim hörmətli psixologumuz deyir ki, yəni razılaşmışsın fikrindən ki, yox. Amma elə bugünkü günləri ayrılmaq, bu günləri o baş verən hadisələr, o pis-pis hadisələr, yəni ailədə, hamısı bu belə şeylərdəndir də. Ayrı ev, toy oldu, toy axşamı, həmən restorandan çıxırlar, öz evinə gidir. Nə ata var, nə ana var, nə qardaş var, nə bazı var. Yəni, bunun bu üzə çıxma mərasim var da, hamı bilir bunu. Yəni, bu ailənin içindən çıxmalıdır ki, o qaynananın tərbiyəsini, ailədə olan prosesləri görməlidir.
Ve sonradan o ayrıla bilər. Bir il, iki ildən sonra ayrıla bilər. Mən... Siz neçə ildə evlisiniz, Əli? Mən artıq 4 ildir. 4 ildir. Məsələn, ailə qurdunuz, biz, öz yaşadığınız evə mi gəldiniz? Ayrı mı yaşadınız? 3 qardaşıq. Bəli. Üçümüz də bir evdə yaşayırıq. Üç gəlin bir yerdə yaşayır. Amma bu günə kimi ki, Allahın izniyle heç bir problemimiz yoxdur. Bu, yəni həm anamla asılıdır, həm atamdan asılıdır, həm də o gəlinin valideynlərindən asılıdır. Heç bir gəlinlik, heç bir bəylik bir şey yoxdur. Valideynlərdən asılıdır. Yəni Kəmalə xanım da bugün, bu fikri söylədi. Bəli, çünki valideyn qarışmır. Müəyyən çətinliyimiz olanda anamla, atamla məsləhət edirəm və yaxud da ailəm anamla, atamla məsləhət edir. Bir ortaq məxrəcə gəldik. Bu günləri maşallah olsun, yəni bir neçə ildir biz bir yerdə yaşayırıq. Heç bir problemimiz yoxdur. Günay, mən qardaşım bir qardaşdır. Tək evladdır. Anam, bir dənə anam var da. Yəni ki, qardaşımın anamdan ayrılmaq ehtimalı çox azdır. Ancaq buna baxmayaraq, mən sizə deyim ki, elə ailələr var ki, gəlini doğrudan da öz qızı kimi baxır. Amma biri də var ki, yad qız kimi baxa evdə. O evdə, o ailədə qaynana ilə, o ailə ilə yaşamaq qeyri-mümkün olur. Əgər doğrudan da qaynana gələn gəlini öz balası kimi, oğlunun həyat yoldaşı yox, nəvəsinin anası kimi yox, öz qızı kimi qəbul eləmirsə, bax, inanın ki, o dəhşət olur. Mən də yenə də dedim, bunun niyə vurğuladım ki, mənim anam bir qardaşım var. İkinci bir qardaşım yoxdur ki, anamın yanında olsun. Buna baxmayaraq, mən istərdim ki, bütün gəlinlər elə ilk dövrdən, bəyən bu dərs öyrənməyə gedib, qaynanı... Lazımınca anası ona pişirmək də öyrədir, səliqə səhman da öyrədir. Gəlinin, qızın güvəndiyi, arxalandığı bir adam var, o da həyat yoldaşıdır. Başa düşürsəm, mənə elə gəlir ki, bunların ilk dövrdə, lap bir-iki il bunlar ayrı, birinci bunlar ayrı yaşamalıdırlar. Bunlar bir-birinə daha çox öyrənməlidirlər. Nə sonra keçməlidirlər başqalarına, başa düşürsən. Amma Əli bir fakt söylədi, yəni siz onun fikrinə razı deyilsiniz. Yox, mən razı deyiləm. Mən yenə deyirəm, bizim gəlinimiz bizim ailədə yaşayır, üç uşaq anasıdır, nəvələri var, nəticələri var. Nəticə yoxdur nəvələri var. Bəli. Daha doğrusu. Yəni mən bunun əleyinə deyiləm, amma bugün... Efirlərdən gördüklərimiz, bugün ailə münaqişələri onu deməyə bizə əsas verir ki, siz buraxın iki gənci, mənim qızım var, mən çox da arzu eləmərəm ki, mənim qızım mənlə yaşasın. Başa düşdün mü? Mənim evim də var, şəraitim sizinlə də var. Sizinlə yaşayamazsaq, o gedir, artıq gəlin gedir. Yəni dediyim, o heç onunla da yaşamır. Bu yaxınlarda mənim qızım ayırdılar. Məncə bunu elə əvvəldən bir növrəsini belə qoymaq lazımdır. Nə qədər vaxtdan sonra ayırdılar? Bir halda susam, 4-5 ildən sonra ayırdılar və onu da deyim ki, çox gözəl bir aliyə düşüb, Qarabağlıdırlar. Aydındır. Elmir, mən istəyərdim ki, sualımı verim, daha sonra xəttə tamaşaçımız var. Günay adlı bir xanım zəng vurub, onu calaşdıracaq. İradə xanım... Bir fakt söylədi, Əli bir fakt söylədi. Bax, mən istəyərdim ki, statistika, boşanmalar nəyi göstərir, hansı daha möhkəm olur? Yəni, uyğunlaşmağı, hansının uyğunlaşmağı daha rahat olur? Ayrı yaşamağın mı, yoxsa birgə yaşamağın mı? Bu salacaq verəcəksə ama zəngdən sonra. Alo. Alo, salam Cümay xanım. Salam. Eşidirik sizi. Cümay xanım, sizi mən öz qohumum haqqında demək istəyirəm, bəli. Onun özü haqqında. Mənim bir yaxın qohumum var, 20 yaşında bir kürsüz. Təzə bir ilin gəlinidir. O evdə o qədər dedikod var ki, qaynana qoyur, baldız dansır. Baldız qoyur, qaynana dansır. O evdə necə bu unutmaqmalıdır? Psixologa mən sual vermək istəyirəm. Psixolog eşitdi mi? Eşitdiniz? Bəli, aha. Baldız deyir ki, mənim hüququm çatır, səni döyməliyəm də, söyməliyəm də. Yəni, elə bir şeyə hüququ çatır yoxsa yox. Mən psixologa bu sualı vermək istəyirəm. Ayrılmayın xəttdən zəhmət olmazsa. Nə qədər vaxtı birgə yaşayırlar? Özə il yarımdır. İl yarımdır. İl yarımdır. Bəli, neçə otaqlı evdədilər?
Valla 4-5 otaqdır. Aha, bəs evdə neçə nəfər var? Ailənin üzvləri? Evdə də 4 nəfərdilər. 4 nəfərə hər yerə bir otaq düşür. Yəni bu qədər... İnanın ki, evdə o qədər dedikodu var. Qız deyir ki, mən uzun başım havalanır, mən necə dözüm? Biz də təmin edirik ki, hər şey yaxşı oldu. Bəli, bəli. Ay Günay xanım, bir şey soruşum sizdən. Onun baldızının neçə yaşı var? Baldızın 30. Neçə? 30. Ailə qurub? Xeyr. Aha. Demək bir baldızı var da cəmi? Bəli. Deyir ki, söz söhbətdə evdilər. Qaynana danışır, daha sonra baldız davam edir. Baldız danışır, qaynana davam edir. Yəni, bəli, məsələ bu cürdür. Yəni, bəhanələr nədir? Yəni, dedikodu deyəndə əsas var mı? Nə bəhanə gətirirlər? Valla, əsası yoxdur. Bilirsiniz, uca onlar elə öz gəlib. Nədir, bu da 20 yaşı var. Döz qəbul edə bilmir. Biz səhv edirik ki, hər şey yaxşı olar, narahat olma. Ancaq görürük ki, yaxşıya doğru heç bir şey yoxdur. Aydın, çox sağ olun. Qoluqdan biz məhzət yedik. Aydın, çox sağ olun. Təşəkkürlər zənginizə görə. Elmir, nə etməlidir bu insan? Əri bilirsiniz, baxa bilmir. Çünki anası gözünü ağardır ki, hə, sən indi arvadın tərəfini tutacaqsan. Nə anadan keçir, nə bacıdan, həyat yoldaşından da, bax, belə problemlər olur. Buyurun. Bilirsiniz. Ən gözəli o qızın ərə gedməkdir. Allah qapısını açsın, geçsin. Baldızın əzərdə. Bilirsiniz, məsələ nədən ibarətdir? Təbii ki, ayrı-ayrı insanları müzakirə eləməklə iş alınmaz. Çünki biz bilmirik kimin evində əslində nə var, nə yox. Hər insanın xasiyyəti fərqlidir. Qadınlar var ki, ağır çəki qaldırırlar. Kişidən də əzələsi çoxdur. Amma bu hamıya şamil oluna bilməz ki, ailə ola bilər ki, 10 adam, 20 adam bir otaqlı evdə də yaşayanlar da var. Amma bunu biz hamıya şamil eləyə bilmərik. Ona görə biz ümumi bir hansısa rəqəmlərdən çıxış eləyib danışa bilərik. Mənim Elmişimin mövzusu gənc ailələrdir. Bax, bu xanım indi gözləyir, Elmir. Çox xahiş edirəm ki, məsləhət verək. Yəni, siz məsləhət verəsiniz. Çünki bu sahədə mütəxəssis olduğunuza görə bu xanım nə etməlidir? O xanım təbii ki, yaxşı olardı ki, vaxtında nəzərə alardı. O deyirləri şərti şumda kəsmək lazımdır ki, xırmanda yabalaşmasınlar. Amma indi iş işdən keçib, ailəni də dağıtmaq olmaz bir mənalı olmaq. Bəli. Yəni, çalışmaq lazımdır ki, orada böyüklər həqiqətən böyüklük, yekəlik yoxa böyüklük eləsinlər. Həm qız tərəfdən, həm oğlan tərəfdən. Yəni, bilirsinizmi, imkan daxilində bir tərəfdən doğrudan da çox qəşəy məsləhət verdiniz ki, o baldızın, belə deyək də, dilini tapmağa çalışmaq lazımdır. Çünki hər bir insanın konfliktinin kökündə onun daxili... Sonra ancaq ərə getməkdir, başqa yolu yoxdur. Onun daxilində öz həyatından xoşbəxt olmamağıdır. İnanın mənə, konflikt yaradan qaynanalar hər biri öz şəxsi həyatında o qədər də xoşbəxt olmamış qadınlardırlar. Mən vaxtıykən belə deyildim, bu xanım niyə belə olsun deyə. Belə fikirlər də var. Ona görə də... Amma bəlkə də, yəni deyir, birindən danışsa, obisindən də danışsa ki, bəlkə bu xanımın da hansısa bir işləri olur ki, buna rəva verir ki, bir növ onlar nəsə danışsınlar, qüsur tutsunlar, deyinsinlər, bu da ola bilər. Yəni, heç kimin imanını yandırmaya. Bəli, elə onun üstünə gəlmək istəyirəm ki, ailə müqəddəsdir də, çalışmaq lazımdır. Öz də başqalarına görə, qaynana, baldız, gəlin söhbətinə görə ailə dağıtmaq olmaz. Əgər söhbət oğlanla qızın öz problemləri olsaydı, bu başqa məsələ olardı. Burada kompromis, mütləq kompromis tapmağa çalışmaq lazımdır. Yeri gəlsə, bəlkə qız tərəf, oğlan tərəf köməkləşsinlər, bir otaqlısa da ev olsa bir ayrı, lap kirəyə də çıxmaq olar ilkin müddət üçün, lap ipotekaya da götürmək olar, əgər onu almağa imkanları yoxdursa. Bir il yarım vaxt keçib artıq, yəni bir il yarımda bu proses baş verir. Çünki bir il yarım ərzində əgər bu insanlar öz başlarına dil tapa bilməyiblərsə, indən belə kiminsə köməyə dəstək olmadan dil tapa bilməyəcəklər. Ona görə də çalışmaq lazımdır. Ərinlə tablır, ey deyil. Bəli. Baldızla tablır. Bəli. Mən bir söz... Mən bir söz deyim. Bu, ya indi başa düşürəm, baldızın 30 yaşı var, ərə gedməyib, Allah... Əli demişkən qapısına. Uyğunlaşmalı qaynana gəlini nəyə vadar etdi? Uyğunlaşmaq, bəlkə də mən ona uyğunlaşmamışam, bəlkə də o mənə uyğunlaşmıq. Münasibətlər hansı həddə çatdı? Bir o var qonaq kimi gələ gedə, bir o vardakı pastanə evində ola. Aktrisa Gülnar Salmanova oğlu ilə gəlinindən dad elədi. Oğlun da gəlinində, kişinin də ağzından qar çıxıb qağa hazır olub, qur çıxıb qursa hazır olub. Əməkdar artist hansı ailə özvünün etdiyini hələ də unuda bilmədi. Öldür yadım, mən çıxmır. Birazdan düzünü desək də. Bə
Bəli, bu arada söyleyeyim ki, yaxın günlərdə Gülnar xanım əməliyyata gedəcək. Ona buradan şəfa diləyirik və xəstə halı ilə ayağa qalxdı, qızdırma içərisində düzünü desəyə müsahibə verdi. Təşəkkür edirəm buradan bir daha ona, əgər hazırda bizi izləyirsə ekran başında. Buyurun, Bəsi xanım, sizin fikrinizin davam etməyini xahiş edək. Mən də Gülnara can sağlığı arzulayıram, mənim tələbə yoldaşım olub. Bayaq Əli danışdı, Əli. Əli danışdı, dedi ki, bizim ailədə üç gəlindir də. Mən bilirəm, yəni o ailəni tanıdığım üçün bilirəm. Bu çox gözəl bir şeydir. Çox, həddən ziyan. Mən şəxsən öz fikrimi deyirəm burada, kimisə fikrini demirəm. Mən alqışlayıram elə şeyləri. Mənim bir bacım elə onların gəlinidir. Onlar da helənkinə olurlar. Gəlsiz qohumsuz. Bəli. Aha, nə gözəl. Bəli, yəni demək istəyirəm ki, o ailənin qanunlarını bilirəm. Yəni mən də o tərbiyəni almışam, o cür görmüşam, amma baxmayaraq ki, mən bayaq dedim ki, ayrı yaşamışam, belə alınıb da, yenə də birgə olsaydı, yenə də sakitçi oturub, mən birgə yaşayacaqdım. Amma bütün baxmayaraq ki, mən ayrı yaşamışam, amma qaynanam həmişə məndən olub. Öz evi ola ola, işsiz qalmayıb. Gəli belə bir həftə, 10 gün, bir heç qoymurduq onu gedməyə. Axıra deyirdi ki, ay bala, bir gedim evin havasını dəyişim də. Yəni siz deyirsiniz ki, birgə yaşayanda daha yaxşı uyğunlaşmaq olur. Yox, mən demirəm. Bilirsiniz, əgər imkan yoxdursa, olurdu, hamı imkanlıdır axı. Nə olar, burada nə var axı? O qədər bugün o özünü tutan gözəl, o samballı ailələrimiz var. Mən salamlayıram onların hamısını. Onlar belə əzablara, əziyyətlərə, əzab döyür əksinə. Gözəl ailədə yaşamaq çoxluq, ondan gözəl şey yoxdur ki, hamısı mehribançılıq olsun, uşaqlar nənə-baba yanında, dayı deyirəm, əmi, bibi yanında böyüyəndə, mən doğrudan deyirəm, o uşaqlar tamam başqa cür böyüyürlər. Mən öz oğlumdan götürürəm, nənələr, babalar yanında böyüyüb, halalar, qohum əqrəbədə böyüyüb. Amma onlar ərköyün olur, nənə-baba yanında böyüyüb. Sevimli olub, amma bugün şükür Allaha, o uşaq vaxtı deyir ki, o dəcəl olan oğlan uşaqları böyüyəndə ən belə ağır, samballı, bəli, hörmətli oğlanlar olurlar. Bunu mən deyirəm, çünki gözümün qabağında öz balam böyüyüb, bilirəm, qurban olaram ona elə, maması qurban ona. Yəni, bu belədir. Mən demirəm ki, ayrı yaşamasın. Kimin ürəyi istəyir, qoy ki, istəyir ayrı yaşasın. Bax, bu yanımda oturub da. Yəni, biz nümunə üçün göstəririk. Gülay oturub da yanımda, hə? Gülay, bəli. Gülay qaynana ilə yaşayır. Gülay qaynanayla yaşayır, çünki sənətdə olan qızdır. Gülayın qaynanasının Kamildən başqa övladı yoxdur. Yəni, tək övladı Kamildir. Amma Gülay da deyə bilərdi. Yəni, bir anası var, yəni Kamilin ana, üç nəfərsiz də, indi qızınla bərabər dörd nəfərsiz. Necə uyğunlaşdın? İş orasıdır ki, Gülayın da anası tək olduğuna görə, yəni bacın qardaşın var məncə. Onu vəziyyətə başa düşmək ona daha rahatdır. Yox, bilirsiniz necədir? Əslində qalsa, ayrı qalmaq istəyən gəlin, yəni hər cürə şərait yaradar ki, yəni baxmaz ki, qaynına təhdid cüddü, azdılar, çoxlar, deyər mən ayrı qalmaq istəyirəm. Amma mən, yəni burada bizim böyüklərimiz əyləşib, üz istəyirəm yəni. Amma mən belə düşünürəm ki, gəlinin, qızın ailədə səbirli olmağı, ailəni uzun ömürü eləməyi də onun aldığı tərbiyədən irəli gəlir. Mən belə düşünürəm. Çünki mənim anam tək qızdır, yəni bacı qardaş yoxdur. Üç qız böyüdür, biz üç bacıyıq, üçümüz də ailəliyik. Məsələn, biz bunu da görmüşük ki, qızın rəfiqəsi anası olar. Yəni, dərdimiz sərimiz olanda anamızla bölüşürük. Hər dəfə, məsələn, mən onu deyim ki, ana ilə balanın da arasında problem olur. Yəni, qalmışdır ki, hələ qaynana, ər. Yəni, bunlar normal bir şeydir, yəni ailədə olunan şeylərdir. Sadəcə, ana öz balasının qısırını udur, sadəcə onlar yad olanda uda bilir. Bəli, biz, məsələn, bir problem olanda anamızla bölüşəndə mama qurban, ailədir, otur, yaxşı olar, inşallah, övladım var. Yəni, elə, mən qızları da qınamıram, eləsi var, uda bilmir, həzm eləyə bilmir, çox, yəni, ifrat dərəcəyə gedir, yəni, boşanır, yəni, bu, hərənin özü. Fikri var. Necə uyğunlaşdın Gülay? Bax, sən ailə qurdun. Mən onu nə bilim, valla mən 4 ildir bizdə əlim, mən onu stajda xanımlarımız deyə bilər. Amma belə mən düşünürəm ki, gəlinin ailədə səbirli olmağı, hər şey dözümlü olmağı bu onun aldığı tərbiyədən irəli gəlir ki, yəni dözsün, yəni hər şeyi normal qəbul eləsin ki. Elmir etiraz edir, mikrofonu götür. Bilirsiniz, ən azından övladı olan kəs, yəni bunu düşə bilər ki, mənim övladım var. Ay, balam. Sən deyirsən, evladım, hə? Sənin evladın var, o evlad üçün canımı verirsən də, ürəyin gedir o balon üçün. Bəs bu ananın da balasıdır da, sənin də həyat yoldaşın, onun ciyər parasıdır, onun nəfəsidir. Bunları fikirləşmək lazım. Mən yenə istəyirəm ki, konkret hansısa nümunələrdən yox,
ümumi, daha çox rast gəlinən hallardan danışaq. Çünki, yenə deyirəm, burada ola bilsin ki, elə ailələr var ki, onlar fenomendir. Az rast gəlinə bilən bir hadisələrdir. Axı, tamaşaçılar bundan özünə örnək götürə bilməzlər. Ümumi statistika rəsmi göstərir ki, ailələrin boşanmağına birinci səbəb ailədə ər-arvad arasında səmimiliyin, yəni ər-arvad səmimiliyinin olmamağıdır. İkinci səbəb kənar müdaxilələrdir. Və bunların da hər ikisinin ən böyük səbəbi bir yerdə qurulan, yaşanılan ailələrdir. Niyə görə? Təbii ki, bayaqki zəngdən də bildik ki, kənar müdaxilə bir yerdə yaşayanda daha çox olacaqdır, nəinki aralda yaşayanda. Birinci səbəbin də yaranmağına əsas səbəb bir yerdə yaşamaqdır. Çünki bizdə nə qədər desək də, bizdə şərq mentaliteti var, bizdə Qafqaz temperamenti var. Bizdə heç vaxt evdə ata, ana, bacı qardaş olan yerdə ərlə arvad bir-birini həqiqi ər-arvad kimi davrana bilməyəcəklər. Onların arasında o səmimiyyət yarana bilməyəcək. Çünki bizdə o abr-həya var, onun hər bir şeyin bədəli var da, türklər deyir. Bir qəşək ev almaq istəyəndə ona daha çox pul verməliyik. Eləcə də bizim bu abr-həyamızın da bir problem cəhəti odur ki, biz əgər kütlə içərisində yaşayırıqsa, külfət içərisində yaşayırıqsa, biz heç vaxt o zarafatı eləyə bilməyəcəyik, heç vaxt o müəyyən bir nətər isə deyim, o sərbəstlik olmayacaq. Bəli, o sərbəstlik, o səmimilik, o yaxınlıq olmayacaqdır. Elini siz ayrı mı yaşayırsınız, birgə mi yaşayırsınız? Mən ayrı, mən ayrı. Özüm seçmişəm bu yoldu. Ayrı, çünki ayrı yaşayanda psixoloji vəziyyət də düz olur. Ayrı yaşayanda ailəyə daha çox bağlı olursan. Ayrı yaşayanda ailənin qədrini bilirsən. Ayrı yaşayanda yoldaşın evdə tək qaldığını düşünüb evə tez gəlirsən. Və artıq neçə illər keçəndən sonra bu adət əlini alır və ailədə xüsusi bir mehribançılıq yaranır. Mən razıyam, bir-birini də sevmək, əmi, uşaqlar bir-birlərini sevməlidirlər. Amma qonaq gedmək deyilən bir şey var. Sən qonaq da gedməlisən, sənin özünün evində bir dövlət olmalıdır. İndi siz deyir, sizə gəlin, gəlir o bir evə. Dövlətin içində dövlət qurmaq olmur. Aydın, onlar da özləri üçün balaca bir dövlət qururlar. Siz ailədə neçə nəfər idiniz? Qardaş bacınız var mı? 5 uşaqıq. 5 uşaq. 3 qardaş, 2 bacı. Məsələn, olsaydınız tək uşaq tutalım ki, qardaş bacınız olmasaydı, siz bu yolu seçəcəkdiniz mi? Mütləq surətdə. Düzgün yolu budur. Bax, indi mən bir dənə sual verim də. Başqa bir ölkəyə gedirik. Başqa bir ölkəyə gedəndə bileti alıb gedirik. Yoxsa bir balaca o dövlət haqqında məlumatımız olur gedirik də, düz deyil. Bəli. Ki, məsəl üçün, orada maşın sürsəm, hansı qaydalar var, hansı qanunlar var, nə qədər pul götürməliyəm, orada nə qədərdir. Bu da eyni şey deyil, haradasa psixologiya ilə bir üst-üstə gəlib düşür. Çünki sən başqa bir ailəyə gəlirsən, o ailənin içində baş verənləri bilməlisən. Və adaptasiya dövrünü keçə bilmədiyin üçün sən ayrı yaşamalısan, yoldaşınla dil tapmalısan və hətta psixologun dediyində çox böyük söz var. Bax, sonsuzluq da elə bundan yaranan bir şeylərdir ya. Çünki onlar bir yerdə yaşayırlar və siz dediyiniz kimi bir-birlərinə çox yaxın ola bilmirlər, münasibət qura bilmirlər. Bugün süjetimiz var. Və həkimlər, mən çox özür istəyirəm, həkimlər də deyirlər ki, həkimlər də. Çoxsu deyirlər ki, siz gedin bir hansı bir rayona mı gedin, hansı bir ölkəyə gedin, bir 15-20 gün tək başına qalın, rahat olun, ondan sonra psixoloji vəziyyətiniz düzələcək. Bunlar çox önəmlidir. Amma bugün süjetlərimiz olacaq, hansı ki tək yaşayırlar. Oğlu, ola-ola, məsələn, onlar ayrı yaşlılar, bu isə tək yaşayır, yaşlı insan tək yaşayır. Hər halda bizim mentalitetə əsasən, yəni yaşlı insanı tək qoymaq da olmaz. Düzdür mü? Haradasa onu da düşünmək lazımdır. Artıq o mövzu dəyişir, bizdə mövzu dəyişir. Dəyişmir, amma yəni, bilirsiniz necə, deyirsiniz ki, ayrı. Tək yaşayanda bu problem olur, eynilik. Günlər xanımın söhbəti gedir də evdə, tək qalmağından. Onun əri, oğlu, tək böyüdü öz oğlunu, oğlu haradasa yaxşı vəzifədə işləyir. Ancaq mən bir şeyə toxunmaq, bayaqki zəngə toxunmaq istəyirəm. Necə yəni bu quldarlıq devridir, hansı daş devridir, nədir ki, gəlini baldız döysün, nə deməkdir bu? Bu hara sığışır, bu hansı alə tərbiyəsinə sığışır? Necə? Günah bəydədir də, o niyə qınlıyırsınız ki? Günah onun ərindədir. Ərindədir günah. Bəli, bəli. Şübhəsiz ərindədir. O qədər, o qədər. Şübhəsiz ərindədir. O qədər susur, o qədər anasına görə susur. Anamdır, ev yoxdur, bacımdır, əşi psixoloji vəziyyətdir. O qədər belə gedə-gedə, onlar da artıq bilirlər ki, qardaş bunların tərəfində dayanacaq.
Ve biz öbürü tarafı bilmirik. Gelin neyinir onu da bilmirik. Biz ki, baldızı gınıyırız. Mən onun tarafındayım ki, oğul heç kəsin tərəfində olmasın. Her iki de kişi odur ki, her iki tarafı düz yola getirsin. Evin sirri eğer bir dəfə də olsa, bir dəfə səhfən mi, nəm ürək istədiyindən mi, evin sirri bir dəfə qırağa çıxdısa, artık ora, deyirlər o, tamamıyla müdaxilələr yavaş yavaş gəlir və ailənin içindəki o mehribancılığı yavaş yavaş zəhərlənməyə başlayır. Aydındır. Mən istəyirəm ki, sujetimizi təqdim edək, sujetlərimizdən birini. Pəri xanımın sujetini təqdim edək. Elnur bayaq bir fikir söylədi. Dedi ki, artıq bizdə mövzu dəyişir, amma mövzu dəyişmir. Çünki o insan, əgər yaşlanırsa, əgər oğulla gəlin özünə ayrı həyat seçirsə, fikirləşir ki, tutalım ki, ailənin içində ailə olmaz, gedib ayrı yaşayırsa, axı o valideynin yaşlılığı da var. Yəni o valideyni də düşünməlidir. Bunun da, bu da məsələnin hardasa bir qoludur. Reklama mı bağlanacaq? Aydındır. Elmir, buyurun. Mən nə demək istəyirəm ki, bayaqlarım o mübahisə gedirdi. Əvvəl bir yaşasınlar, sonra bir yaşasınlar. Baxın, əslində ailə qurulan ilk illəri ayrı yaşamalıdırlar ki, evlənmək sözünün kökündə ev, ailə ocağı qurmaq durur. Bəli. Yəni, onlar ailə qurandan sonra ilk illər ayrı yaşamalıdırlar, bir-birinə öyrəşsinlər, bir-birinin o ailənin, o bayaq dediniz, kiçik dövlətə rəhbərliyə eləməyə öyrəşsinlər. Bəli, illər sonra valideynin biri dünyasını dəyişəndə, bu həyatın reallığıdır da. O birisi valideyni, inanırsınız mı, heç bir problemsiz özləri gətirəcək yanlarına. O bilirsiniz, onsuz da ailə quranda insanlar adəti üzrə. Bəli. Valideynlər o qədər də yaşlı olmur. İnanın mənə ki, indiki gənclər elə valideynlərdən hələ pul alırlar. Hələ valideyn o gənc ailəyə yardım eləyir ki, nəinki onlar valideynə nəsə eləyirlər. Bir dənə söz deyim. O iki nəfəri mən qınamıram. O Avropa sayağı yaşayır. O xanım da qızından əziyyət çəkib, ona görə bugün belə danışır. Mikrofon götürün. Olub da, yəni əvvəl orada yaşayanda problem olub. Qətiyyən əllərinin içində saxlayıblar. Vaxtında əllə. Yox, bayanlar söhbət eləmiş. Yox. Mən bir sual verəcəm sizə. Ümumiyyətlə, 5 yıl olanda qız anası suçlu olur da. Deyir, oğlan evi alınca, qız evi ölüncə. Suçluyurlar ki, qızın anasındadır günah, o belə tərbiyə etməyib. Ümumiyyətlə, qızın yeni ailəyə uyğunlaşmağı üçün ana mı onu tərbiyələndirməlidir, nələrsə öyrətməlidir mi? Yəni, bu nə dərəcədə düzgündür? Bilirsiniz. Qız gəlir o evə, vallahi bu belədir, yəni görə-görə gəlmişik də. O qız gəlir o evə, o qaynanaları pisləmək lazım deyir, qaynanalar hamı gözəldir. O yavaş-yavaş o qızı elə əhliləşdirəcək mədəni surətdə. O qız valla sonra deyəcək ki, heç qaynanamdan da yoxdur, yoldaşımdan da yoxdur. Düşmüş gələ qaynanaların üstünə. Tərbiyə başqa şey. O qız evdən, hansı evdən ki gəlib, o evdə tərbiyəsini alıb gəlməliydi mənim əzizim. Bəsti xanım sözündən belə çıxdı ki, o Brilliant Əl filmində var, deyir, u nas upravdom druq çilavək, yəni qaynana gəlinin dostudur kimi çıxdı da belə sözümüz. Mən konkret sizin, bizim, burada oturanların ailəmizdən nümunə gətirmək istəmirəm. Mən ümumi danışıram ki, baxan tamaşaçılar üçün biz və bir dəkin konkret statistikadan danışıram, baş verənlərdən danışıram. Ola bilər ki, sizin əvvəllər bilirsiniz necə idi, bunu hər dəfə deyirik də, evlər olurdu 2 mərtəbəli, 3 mərtəbəli, elə əvvəllər bir evdə yaşayan İnsanlar bir-birinə qonşu kimi idi. İndi mənzildir. Heç bəzən görürsünüz, bəzi binalar var o köhnə binalarda. Qonşuda baş verəni adam eşidir. Biz məcburiyyət qarşısında bir yerdə yaşamırıq, sənə qurban olum. Mən bilirəm. Yəni, sadəcə olaraq bizim ailə tərbiyəmiz belədir ki, atam yəni bizi gözündən kənara qoymaq istəmir. Belə deyək, deyək. Aha, bax, elə əsas məsələ budur. Günay. Əsas məsələ budur. Biz özümüz də ayrılmaq istəmirik. Günay. Atam atıvara gedməliyik. Ay, Günay. Biz qızları. Reklama bağlanırıq, daha sonra buradayıq. Femina qiymətləri 50% endirdi. Bizdən xəz alanlara 1 deyil, 2 deyil, 3 deyil. 4 aksesuar. Üstəlik, hər gün bir müştəriyə Femina'dan yeni il sürprizi. Femina. Xəzin, həzzini yaşa. Mükəmməl keyfiyyət, illərin təcrübəsi və məharətli yaratma hekayəsi. Roşe burada yaranıb. Ləzzətli fındıqdan, dadlı və zərif şokoladdan. Ferrero Roşe sizə dəyərli olan anları qızıl anlara çevirir. Ferrero Roşe, qızıl anlar üçün qızıl iris. Avparkdan möhtəşəm yeni il kampaniyası.
Yalnız yanvar ayının 15'ine kadar təmirli ve təmirsiz mənzilleri veya ticaret obyektlerini 10 ile dek faizsiz kreditle elde edin. Məlumat için Ulduz 6464'e zeng edin. So important to make someone happy. Make just one someone happy. Make just one heart to heart you. Make someone happy. Make just one someone happy. And you will be happy too. Saçların tökülmə səbəbiylə heç maraqlanmısınız? Əsas səbəblərdən biri kəpəkdir. Bu, sağlam olmayan baş dərisinin işarəsidir. Head & Shoulders saç tökülməsinə qarşı şampon. Baş dərisinə nüfuz edərək onu sağlam və kəpəkdən azad edir. Üstəlik, saç tökülməsini azaldır. İşə sağlam baş dərisi ilə başlayın. Head & Shoulders saç tökülməsinə qarşı şampon. Procter & Gamble, Avropa oyunlarının rəsmi tərəfdaşı. Mövsüm kişinin çayxanasında həmişə müştəri var. Hamı da deyir ki, burada dəmlənən çayın dadı başqadır. Mövsüm kişi elə bil müştərinin ürəyini oxuyur. Nə istədiyini o dəqiqə tutur. İşini bilən çayçılar təsdiq edir. Final kimi çeşidi geniş, rəngi dolğun, dadı və ətri gözəl olan çay hər bir çay sevəri razı salar. Final, hər zövqə uyğun çay. Yeni ildə ilk duel. Yaşar Cəlilov, Mir Kamil Kamilovla qarşı qarşıya. İki güclü və çox maraqlı rəqib. Qalma-qalla, səs-küylə dolu duel. Görəsən, kim məğlub olub proyektə əlvida deyəcək? Bunu yalnız bu axşam. Saat 22:30-da kimdi nömrə birə, baxsaz biləcəksiniz. Reklamlar bitti. Biz yenidən studiyadayıq. Təklif edirəm ki, anonsumuzu bir daha izləyək. Daha sonra buradayıq. Təzə gəlin düşdüyü ailəyə necə uyğunlaşmalı? Qaynana gəlinin nəyə vadar etdi? Uyğunlaşmaq, bəlkə də mən ona uyğunlaşmamışam, bəlkə də o mənə uyğunlaşmır. Münasibətlər hansı həddə çatdı? Bir o var qonaq kimi gələ gedir, bir o var da ki, pastanın evində o var. Aktrisa Gülnar Salmanova oğlu ilə gəlinindən dad elədi. Oğlun da gəlinin də ikisinin də ağzından qar çıxıb qar hazır olub, qur çıxıb qursa hazır olub. Əməkdar artist hansı ailə üzvünün etdiyini hələ də unuda bilmədi. Öldür ya. Birazdan düzünü desək də. Bax belə, biz yenidən yayındayıq. Mən istəyərdim ki, sujetimizi artıq izləyək. Hansı ki, həqiqətən də həyat təcrübəsində böyük faktlar var. O nələr onun başına gəldi. İstəyərdim ki, Pəri xanımın açıqlamasını izləyək. Daha sonra müzakirəmizi davam etdirərik. Mən Əliyeva Pəri, Mehralı qızı, Bərdar ayından anadan olmuşam. Burada Bakıda yaşayıram. Bir evladım var, oğuldur, gəlinim var. Oğlumun 30 yaşı var, 2004'də ailə qurub, 4 yaşında da oğlu var. Əvvəlcə bu evdə yaşayıblar. Bu evdə 4 il yaşadılar, 4 ildən sonra özləri başqa bir evə köçdülər. Cavanlar ayrı yaşamaq istəyirlər, sərbəst yaşamaq istəyirlər, biz də icazə verdik. Sizə görə gəlin evə necə uyğunlaşmalıdır? Uyğunlaşmaq o deməkdir ki, gəlin başqa bir mühitdə böyüyür. Amma ərinə hörmətən gəldiyi evin qaynanasının, qaynatasının xasiyyətlərinə uyğunlaşmalıdır. Bəli. Bu bizdə də belədir, evimizə gələn gəlinlərdən də belədir. Gəlin gəlib ev qurmaq istəyirsə uyğunlaşmalıdır, xasiyyətlərini götürməlidir. Amma zaman da olur ki, ailə gəlinin xasiyyətlərinə uyğun hərəkət edir söz-söhbət olmamaq üçün. Mən evladımın xətrinə, oğlumun xətrinə, bir nəvəmin xətrinə hər şey uyğunlaşmağa da hazırım. İncimişik, içimizdə qalıb deməmişik. Mən ona deməmişəm, o da mənə deməyib. Oğlum da deyib ki, özünüz bilərsiniz. Valla, heç vaxt qarşılarına durmamışam. Özü də işidər görər ki, mən doğrudan qarşıdan. Bəlkə qıraqdan kimsə nəsə deyib, bəlkə qibdə eləyən ona çox olub. Amma başqa cür olmuyor. Bəli, istəyərdim, mən də istəyərdim ki, mən də oğlum, gəlinim bir evdə qalaq, mənim yanımda olsunlar, mən də tək qalmayım.
çox fikir eləmiyim. İstəyərdim. Bəlkə zamanla gələcək, bəlkə nəvəm böyüyəndə nənəsinin yanına gələcək, biz nənəmlə qalaq. Canında birinci gəlinin anası ona təmbih eləməlidir birinci gündən. Deməlidir ki, sən getdiyin yer sənin evindir. Ana evini unut. Ana evinə yön çöyürən qız, arzulayan qız heç vaxt evdə ola bilməz. Heç vaxt qaynayana da uyğunlaşa bilməz. Buyurun, Elmir. Bir məsələni deyəm. Əgər... bir məsələni yox, sujetlə bağlı. Bəli, sujetlə bağlı elə, o xanımın məsələsinə. Əgər gənclər gedib ayrı yaşayırlarsa, onun anası özünü tək hiss eləyirsə, o onun psixoloji bir məsələsidir. İnsan özünü tək hiss eləyirsə. Siz deyirsiniz, bayaq Avropa, konkret gördüyüm nümunəni gətirim. Avropada yaşlı qadınlara baxasız, bizim o yaşda qadınlara baxasız, çəkilərini tərəzidə ölkəsiz fərqinə baxasız. Avropada onların hər birinin özünün rəfiqələri də var, xobbiləri də var, onların məşğuliyyəti də var, idmana da gedirlər, hər gün velosipeddə sürürlər. İnanırsınızmı? Orada nəvə ilə, nənənin münasibəti. Mən gördüyüm bir ailədən nümunə gətirirəm, bir Alman ailəsindən nümunə gətirirəm ki, nənə, o nənəni tuta bilmir deyə evdə yaşlı qadını. Ona görə ki, səhərdən axşama ki, o qədər görməli məşğuliyyəti, maraqlı işləri var, xeyriyyəçiliklə məşğul olurdu, idmanla məşğul olurdu, gedib nəvəsini götürdü, velosipedlə gəzintiyə gedirdilər, gedirdilər o küçə heyvanlarına yardım, nəsə eləyirdilər. Amma bizdə, bəli, amma bizdə bəlli yaşı keçəndən sonra insanlar ancaq, görürsüz xanım deyir ki, mən fikir eləməzdim. Evdə oturan adam fikir eləyəcəkdir də təbii ki. Niyə görə biz evə oturaq həyata bu qədər qeyri-sağlam həyat tərzinə üstünlük veririk. O qədər görülməli işlər var ki, o qədər volontyorluq deyirlər, xeyriyyəçilik, o qədər müxtəlif işlər var. O hobbisi, idmanı, həyat tərzi. Yəni demək istədiyim odur ki, əgər kimsə özünü tənha hiss eləyirsə, tək hiss eləyirsə, bu onun daxili psixoloji problemidir. Adamın ətrafında yüzlərlə insan ola bilər, yenə özünü tək hiss eləyə bilər. O təklik, tənhalıq bir yerdə yaşamaqdan, ayrı yaşamaqdan aslı olan bir şey deyil qətiyyən. Amma bir nüans var idi. Vurğuladır ki, ümid edirəm ki, nəvəm gələcək. Yəni, oğlundan artıq düşünmür ki, gələcək. Artıq nəvəsinin ümidini bağlayır ki, gələcək. Siz necədir, özür istəyirəm. Ayrı yaşamaq o demək deyil ki, valideyni atasan. Bu o demək deyil. Məsələn, Elnur deyir ki, ayrı yaşayıram. Allah eləməmiş o valideynlərini atmayıb ki. Mütəmadiyyən gedir valideynlərini başa çıxır. Bəli, valideynlər də gəlib evladlarını başa çıxmalıdırlar, oynamalıdırlar nəvələri ilə, evladları ilə söhbət eləməlidirlər. Gün ərzində bir neçə saatını evladlarına ayırmalıdırlar. Biz fikirləşirik ki, ayrı yaşama o deməkdir ki, atırıq valideyni. Ayrı yaşama valideyni atmaq demək deyil. Bu sujetlə bağlı istəyərdik ki, fikrimizi. Bu sujetlə bağlı xanımın fikrindən belə məlum oldu ki, o deyəsən konfliktdədir evladları ilə, evladı ilə. Çünki deyir ki, mən ümid edirəm ki, nəvəm gəlsin məni, gələr, böyüyər, gələr, mənlə yaşayar. Niyə də oğlu ilə o münasibətini korlamalıdır, oğlunun evinə getməlidir, gəlməlidir. Əvvəldən korlayıblar. Çünki 4 il onlar bir yerdə, deyir, 10 il, ya neçə il? 4 il. 4 il bir yerdə yaşamaq artıq konfliktləri qoymaq deməkdir. Artıq problemlərin başlanğıcı deməkdir. Artıq o ailələr arasında artıq yaranıb konflikt. Ona görə də indi o ananın da istəmir getsin gəlinin ayağına, gəlin də bəlkə istəmir gəlsin qaynananı başa çıxsın. Çünki artıq bunların arasında addım atanda bu günü fikirləşmək lazımdır. Bəli. Hamıya aiddir bu. Əgər nəyinirsənsə, bunun sonrasını düşünməlisən. Düşünülmədən atılan addımın sonunda bax bu cür hadisələr baş verir. Mən bu suçu... Və deyir ki, mən nəvəmi gözləyirəm. Niyə görə onlar... Gəlib orada yaşamalıdırlar. Onların da öz ailəsi var. Axı sizin də nə vaxtsa öz ailəniz olur? Günay. Və siz də o dövrdə olanda o problemlər olub. Yəni nəsillər bir-birini davam elətdirir. Və bunlarla siz də üzləşmisiniz. Amma indi deyirsiniz ki, yox qoy belə olmasın. Mənim yanımda qalsın. Bu da düzgün deyil. Günay, burada tək söhbət qızdan gəlindən getmir. Bir evin ailənin atası da var, anası da var. O evin kişisi də var, xanımı da var. Bəs bu gələcək nəsil birinin kişi kimi yetişmək üçün, birinin də evinin xanımı yetişmək üçün hökmən bunlar ayrı yaşamalıdır. O oğul evladı fikirləşməyəcək ki, atam alıb gətirəcək əşi, mən istədiyim qədər gəzim. O evinə öyrəşmək üçün. Yeni bir ailənin, yeni bir dövlətin formalaşmağı üçün ayrılıq vacibdir.
Yəni birinci hər şey deyir ayının min oyunu bir armudun üstündədir. Ayrı və birgə yaşamaqla bağlıdır demək ki. Yəni mən belə başa düşdüm. Bizim bilirsinizmi hər xalqın mental hərəkətləri, bir davranışı var da. Bizim də mentalitetimizin istərsiniz mənfi də, müsbət də tərəfləri var. Bizim o mənfi tərəflərdən bir neçəsi var ki, indi düz deyil, biz hamımız böyük insanlarıq. Burada adını çəkməkdən qorxmaq lazım deyil məncə. Bir o yengə ənənəsidir, bir də bu bir yerdə yaşamaq ənənəsidir. Bax, bunlar bizim mentalitetin arzu olunmaz geridə qalmış bir təsəvvürüdür. Demirəm, yenə o vəhşilik deyil, necə ola bilər ki, insan öz valideynindən imtina eləsin? Necə ola bilər ki, bilirsiniz... Boşanmaq çox irgənc bir şeydir. Eliyim, amma məcburiyyətdir. Eliyim. Amma insan valideynindən boşanmır, bilirsinizmi? Evladla valideyn... O qurduğu ailədən asılıdır. Yəni o imtina etmək də. Bəzən hallarda görürsün ki, həyat yoldaşına uyur, valideynindən gedir, biraz aralaşır, təzən biraz da aralaşır. O, telefon bağlantıları da kəsilir bir ara. Nə bilim, bir həftədə bir dəfə zəng eləyir, sonra ayda bir dəfə. Yəni belə-belə şeylər var. Soyur ara. Siz bir yerdə yaşayırsınız da, Əli, bir yerdə yaşayırsınız. Və sizlə mən belə hiss elədim ki, vurguladınız ki, Bəsti xanım da dedi ki, siz gözəl bir, yəni ailənizdə bir böyük başçı var, atanız var, böyükləriniz var, Allah can sağlığı versin. Yenə də deyirəm ki, böyüklərin qoyduğu yoldan da çox şey asılıdır. Böyüklər yola verə bilər, yoxsa yola verə bilməz. Bax, bu məsələ də var. Axı, niyə kimsə kimsə yola verməlidir, niyə kimsə kiməsə dözməlidir, öyrəşməlidir? Mümkünsüzdür ayrı yaşamaq əgər, onda yenə də böyüklər, mütləq böyüklər bizə şey o qədər gözəl bir şeydir ki, onu kiməsə dözməklə yaşamaq lazım deyil. Baxın, mən üzr istəyirəm, yəni bir daha böyüklərimizə. Bax, anamıza mən baxıram. Anamız şükür Allah sağlam xanımdır. Yəni, əyləşib. Evin sağına, soluna baxırsan, ev də evdir da, maşallah, özlərinə qismət. Damxa deyil, ac deyilsən, İraqo, sus deyilsən, deyəsən ki, oğul mən... Yox, elə deyil, Gülay. Gəlinləri xaiş edirəm, qızları heç nə qınamaq lazım deyil. Gülay. Oğlan necə ananın, bir ananın balasıdırsa, bir qızdakı bir ananın, yaxşı, oğul axıbı... İnsan evladını, valideyn evladını evləndirdi. Mən bir müdaxilə edəcəm ki, valideyn... Əli, sözümüz düzgün. Gülay, dedin ki, ac deyilsən, susu deyilsən, bəyəm onunla mı ölçülür? Övlad o qədər dəyərli ki, insan üçün, bəyəm aclıqla susuqla mı ölçülür? Nəvə ilə oynamaq istəyir bu insan? Gəlsin, oynasın, nə vaxt istəyir? Siz onu bəyəm... Valideyn gəlsin, nəvə ilə oynayacaq da. Gəlsin, oynasın və yaxud da... Desin, nəvəmi gətir, oynadım nəvəmi. Yox, bir dəqiqə. Mən bir söz deyim sizə. Bu uşaq böyüməlidir, bu uşaq tərbiyə almalıdır, təhsil almalıdır. Nənə ilə babanın yanında heç bir uşaq düzgün əl köynləşir, uşaqlaşır, qurban olaram bağlama, gəl bura. Nə istəyirsən, gedək alım sənə. Amma evə gələndə bunu olmaz, bu olmaz, bunu belə eləmək lazımdır, saat 9-da yatmaq lazımdır. Nənə deyir ki, evi yoxdur, mənim balamdır, bu 10-da yatar. Bunu yəni ki, öz evində bu qayda qanunları uşaq bilir. Körpənin beynindədir. Nənə gilə gedəndə artıq özün də göstərdirsən ki, nə oldu sənə birdən-birdə? Hələ bir, çox üzr istəyirəm, bıraxırlar hələ bir uşağı, atlanır, düşür divanın üstünə, ora-bura-bura. Nənənin özəlliyi odur da, bəs başqa nədir ki özəlliyi? Amma indi gəlin keçək o birisi tərəfə. Əgər oğul, əgər qız öz övladına, yəni nəvəyə, başa salırsa ki, nənə pisliyi yanına getməyə, uzaqlaşdırırsa, psixologiyasına təsir edirsə, o işə tamam başqa bir mövzudur. Amma mən sizə bir söz deyim. Əslində, hər çox məsuliyyət oğlanın da çiynindədir. Kişiləri oğlanlara sərf eləyir, atası anasına yaşamaq bilirsiniz. Niyə? Uşağın pampersini atası alacaqdır, evdə nə isə işi anası görəcəkdir, həyat yoldaşı ilə anasının başı qarışacaq. Gecə saat 5-də, 4-də gələ bilərəm rahat, çünki evdə adam var. Bəli, o da ondan irə. Və bir də bayaq veriliş başlayandan bir məsələyə biz toxunmuşduq. İstəyirəm onun üstünə qayıdaq ki, indiki gənclər, ümumiyyətlə indiki yox, həmişə gənclər özlərinə böyük nəsli bəyənmir. Bəyənmir sözü biraz sərt çıxır, amma qani olmur və olmamalıdır da. Vay o hala ki, elə mənim evladım mənim həyatımı götürsün özünə, onu yaşasın. Yox, biz özümüzdən böyük, bəli, bütün hamıdan biz örnək götürməliyik, babadan, nənədən də, atadan, əmidən, dayıdan, xaladan da. Amma hər bir halda biz özümüz daha müasir, daha müasir deyəndə daha düzgün, daha optimal bir həyat, onların təcrübələrini də yığıb, daha düzgün nəticə çıxardıb yaşamalıyıq. Əgər mən bugünkü gündə təzdən italyan, fransız dilləri öyrənirəm, alman dil öyrənirəm,
olsa. Yaxşı ki, hələ bizim vaxtda ingilis dilini uşaq vaxtı biz öyrənmişdik. Amma mənim uşağım körpəlikdən artıq bu dilləri öyrənməlidir. Vay onun halına ki, o da mənim keçdiyim yolları mənim kimi geçsin. Bəs belə də olmalıdır da. Elmir, hər yeni nəsil əvvəlkindən. Bax, mən bir sual vermək istəyirəm ki, bax, gəlinin ailəyə uyğunlaşmasında biz bu qanun qoya bilmərik. Gəlinin bir dəqiqə bəs xanım, gəlinin ailəyə uyğunlaşmasında məsuliyyət daha çox kimin üzərindədir ailədə? Valideynlərin mi, yoxsa məsələn qızı həmin o ailəyə ötürən valideynlərin mi, yoxsa oğlanın mı? Ümumiyyətlə burada iki, bir məsuliyyət valideynlərin üzərindədir, hansı tərbiyə. İnanın Bəsti xanım, o qızı tərbiyələndirmək o yaşdan sonra çox gecdir. İnsan tərbiyəsinin bir çox məsələsi 6-7 yaşda artıq qıfıl bağlanır, bitir gedir. Bəyəm tərbiyəsiz gəlib bu evlərinə, anasafası verib də tərbiyəsiz. Sadəcə o evin xarakteridir, amı havasına öyrəşmək lazım. Bu mütləq deyə qurban olub. Biz bu günlər genə nədir, biz Avropa sayağı da ola bilərik, sivilizovan insanlarıq biz. Biz, yəni, geridə qalmış insanlar deyirik. O gəlin, bir dəqiqə, o gəlin əvvəla tərbiyəsini öz anası evində almalıdır və ana onu başa salmalıdır, azdan çoxdan ki, sən gedirsən və gəldiyi evdə də qaynana şərait yaradmalıdır. Amma qızın özünün, çünki bu körpə bələkdə deyir axı, bunu hansı tərəfə çevirirsən, elə də qalsın. Bu artıq 20, 22, 18, məndən artıq yaşı olan qızdır. Bu qızın özünün də qabında olmalıdır. Qabında mütləq olmalı deyə mütləq. Bax kim nə deyir desin mənə. Bəli, bəli. Alo. Mən də Azərbaycanlıyam da, mən də sizin bürünüzəm. Alo. Parisdən gəlməmişəm. Salam. Belə. Salam. Adınızı söyləmək istəməmisiniz? Bəli. Niyə? Yəni bu özümə görə yox, daha doğrusu. Yəni o xanıma problem olmasın. Bizdən qulaq asaqlar bizdə ona görə. Bəli, kimin haqqında danışacağıq? Bacınız yoxsa övladınız? Yox, mən öz əmim qızı haqqında danışmaq istəyirəm. Biz kimin haqqında? Əmim qızı. Aha, bəli. Biz yayda toy elədik. Deməli, çox gözəl, bəhbəhli bir toy. Yəni, deməyim odur ki, üzr istəyirəm bütün hamıdan. Gələndə imam sifətində gəlirlər, gedəndə yerli sifətində gedirlər. Yəni, çox inandığımız bir ailəyə, özdəki bizim yerlimizdir özü. Nəsə, biz qızı verdik ərə. Toy günündən, üzr istəyirəm, 2-3 gün sonra biz eşitdik ki, artıq oğlan evdə dava salmağa başlayıb 2 gün. Mebilləri qısındırıb, sonra anası, bacısı özü hücum çəkiblər, gəlini başlayıblar döyməyə. Bütün cehizlərini qayçı ilə kəsik-kəsik ediblər, qızın özünü təhbiyyə altına tab döyüblər. Yəni, deməyəm, odur ki, hələ bunlar ayrı yaşayırlar. Ayrı yaşayırlar. Bilirsiniz, mən elə gəlir... Oğlan nəyə bəhanə eləyirmiş? Bəhanə eləyir ki, biz kasetə baxırıq, toy kasetinə, niyə orada... Sənin əmin qızı çox oynadı, bu birisi belə giyinmişdi, o birisi belə oynadı, mənim anam deyən olmalıdır. Ana da deyir ki, maaş aldın, gətir qoy mənim ovcumam, mən özüm bilərəm. Alsam yiyəcəksiniz, almasam yiyəcək. Nə qədər vaxtı ailəlidirlər? Artıq 6 ay. 6 aydır? 6 ayda hər dəfə, 6 ayda günah xanım sürsəm, 3 dəfə qız qayıdıb gəlib evə. Ata, ana, yəni müxtəlif bəhanələrlə, heç kimlə danışmayacaqsan, telefonu alırlar əlindən, qız, bilirsiniz, elə bir ki, türmədədir də, belə olmaz. Yəni, ayrı yaşasalar da, bilirsiniz, müdaxilə var. Mən elə gəlir ki, mən istəyirəm böyüklərdən, burada ərin hökmü olmalıdır. Ər elə eləmək... Əminizin qızı qayıdıb gəlib. Gəlib aparıbmı, yoxsa hazırda anasının atasının evindədir? 3 ay idi gəlmişdi, onda da ki, artıq ana olmağa adlaşırdı. Yəni, hamilədir hal-hazırda, istəyirəm. Gəldilər, apardılar. Yəni, dil tökdülər ki, biz başımızla cavab verəyik, oğlanın dayısı yalvardılar ki, aparaq, heç bir başından tük dəstəyi olmayacaq. Ümumiyyətlə, oğlanı əslində həkimə aparıb, yəni, müayinədən keçirtmişsinizmi? Bəlkə psixoloji problemləri var. Valla, keçirtmədik. Keçirtmədik, amma qanun qəbul olunubdur. Artıq bundan sonra məcburi, çox yaxşıdır. Çünki dəfələrlə belə faktla özləşmişəm ki, xəstə oğlunu ana kənddən bir qızla evləndirib, ailə qurdurub. Bir aydan sonra məlum olub ki, bu oğlan ümumiyyətlə xəstədir. Yəni, bunu ailə qurmaq olmaz, amma başqası özdə kənd yerində olan bir xanımın ailəsini, yəni, taliyini bədbəxt ediblər. Mütləq müayinədən keçmək lazımdır. Nə yaxşı ki, bu qanunda da artıq özünü əksini tapdı. Siz yayından istəyirsiniz, ayrılmayın. Elmir, buyurun. Bilirsiniz, mən o xanıma istəyirəm bir fikir bildirəm ki, İndən belə baş verənlərin günahkarı siz, sizin əminiz gildi. Yenə deyirəm, hər bir halda hamımız çalışmalıq, ailəni qoruyaq, saxlayaq. Amma əgər o oğlan elə psixopatdırsa, onun
özünün mü, ailəsinin mi? Ola bilər o psixi pozuntu nəsillikcə gendən də ola bilər. Ola bilsin, bunun atası da, anası da, özü də psixi problemi olan insanlardır. O evdə, o qızın dünyaya gətirdiyi uşaq da psixi travma alacaqdır. Bilirsiniz, helə qeyri-normal atanın yanında yaşamağındansa uşaq büyüyüb, o uşaq cinayətkar olacaqdır. Ondansa elə boşanıb ayrı yaşamağı yaxşıdır. Əslində 6 ay elə bir etapdır ki, əslində 6 ay ilkin mərhələdə daha yəni sevimli olmalıdır qarşı tərəflər bir-birinə. Əksinə, yayındasınızmı xanım? Bəli, Günah xanım, üzr istəyirəm hamıdan. Hətta oğlan anası ilə birləşib deyir ki, baldız da hamıda, baldız da biraz yaşı keçib, 30-dan biraz keçib, yəni ərə getməyib. Deyir ki, sən oğlan doğmasan özü istəyirəm, səni mən boşayacağım və yaxud da öldürəcəm, nə bilim, o tez doğmalısan, tez doğsan belə olar, elə olar, yəni... Ümumiyyətlə, aralarında məhəbbət olub ailə qurublar, yoxsa tanışlıqla? Yox, ailələrin... Məsləhəti ilə. Aydın, çox sağ olun, dərin təşəkkürlər. Bəli, bu artıq bəhs edir və bir fikir söyləmək istəyirəm ki, deyirlər ki, əslində uyğunlaşmaq, bəzilər deyir 3 il ərzində uyğunlaşmaq olur, bəzilər deyir 5 il ərzində uyğunlaşmaq olur. Ümumiyyətlə, psixologiyada uyğunlaşmaq mərhələsi varmı? Bu mərhələ ərzində uyğunlaşma prosesi gedir. Bəlkə onlarda da 6 aydır hələ, bəlkə zamanla uyğunlaşacaqlar, Elmir. Bilirsiniz, normal insan psixologiyasında belə bir səhifə yoxdur kitabda ki, gəlinin qaynanaya, qaynataya uyğunlaşmaq etapı. Belə bir şey normal psixologiya kitablarında heç arada yoxdur dünyada. Var ər-arvadın bir-birinə uyğunlaşmaq etapı. O da haradasa 6 ay, 1 il kritik dövr hesab olunur ki, bunların arasında mübahisə də ola bilər, bunların arasında söz-söhbət də ola bilər. Bilirsiniz, ayrı yaşayanda tutaq ki, qız oğlana nəsə acıqlandı, oğlan qıza nəsə acıqlandı. İnsandır da, fikir vermir ki, qadındır. Sözdür də, dedi, məni döyməyəcək, öldürməyəcək. Amma yanında anası varsa, bacısı varsa, bu sözü uda bilməyəcək axı ki, sonra mənə deyəcək ki, bir qeyrət görürsən, arvadın sənə belə dedi, cavabını verə bilmədin. Yəni, bilirsiniz, o kişi erkək cinsdə vardı, o necə çox üzr istəyirəm müqayisəyə, erkək digər canlılarda da o xoruzlanmaq sözdə özünü göstərmək kiməsə ki, görürsünüzmü, mən deyən oldu, mən öz hökmü keçirtdim. Ona görə də bəzən kənar insanın iştirakı bir provokasyon faktor da rolu oynaya bilər. Mən bilirsiniz, bu telefon zəngi var idi ya, eyni hadisəni, tam tərsini, mən öz gözümdən görmüşəm, şahidə olmuşam və köməyi də eləmişəm hətta. Yəni ki, bunlar bir-birlərini tanımayıblar. Sadəcə olaraq ana, atanın, ataların dostluqları, zadı, bunlar hamısı bir-birini gətirib. Qızla oğlan evlənir. Ailə həyatı qurublar çox gözəl. Toy kimi istəyiblər, hamısı gəlir. Və toydan sonra 2 gün ərzində qızlı psixoloji gərginliklər başlayır. Mən bəyəm sənə çay verməyə gəlmişəm, mən yemək pişirməyə gəlmişəm, nə bilim, nə. Bu cür, sən... Mən gələndə sənin qabağa çıxmamalıyam, nə bilim, nə. Bu cür hadisələrdən sonra bir iki dəfə özümü balkondan da atıb. Yəni ki, artıq yerini də bilir balkondan ki, hansı tərəfdən düşəndə Əzil Mirzad Ləmirdə, yəni yer var, onu bilirdi. Sonra boşandılar. Boşandılar və o boşanandan sonra oğlan getdi, tanıdı, öyrəşdilər bir-birlərinə. Maşallah, uşaqlar, zətlər, ailə o qədər gözəldir ki. Bu çox gedməyəcək. Bunun axırı kriminalla da qutara bilər, bax bu telefon zənginin. Çünki mən deyim sizə, o qadın yığır, çox yığır. Amma o partlayanda da sonra deyirlər ki, qadın özərinin öldürdüyü yatdığı yerdə. Bəli. Bir də, ortada evlat varsa. Üzr istəyirəm, özə deyirsən, bilədi ki, o hamilədir. O hamilədlik dövründə onun... Biraz da, bəli. Aktrisa Gülnar Salmanova oğlu ilə gəlinindən dad elədi. Oğlun da gəlinində, kişinin də ağzından qar çıxıb qar hazır olub, qur çıxıb qursa hazır olub. Əməkdar artist hansı ailə özünün etdiyini hələ də unuda bilmədi. Öldür yadımdan çıxmır. Birazdan düzünü desək də. Bax, belə anonsumuzu izlədiniz. İstəyərdim ki, əlavə olaraq Elnur danışın, daha sonra Gülnar xanımın sujetini təqdim edək. Bəlkə də mənə heç kim razılaşmayacaq. Amma gərək ailəni qorumaq üçün ailə qorursansa, güzəşdə gedmək lazımdır. Mən kişiyəm, kişi öz xarakterini qorumalıdır, mən deyən olmalıdır, ay nə bilim, qadın deyən heç vaxt keçməməlidir. Müəyyən
güzəşlər gedməlidir. Bəzən elə olmalıdır ki, qadın nəsə deyirsə evdə, onu yola vermək lazımdır. Amma sonradan onu başa salmaq lazımdır. Əgər bu cür yanaşmalarla olsa, ailənin ömrü daha da uzanır və hətta ehtiyat bazası da yaranır. Məsələn, uzun hansı ömürlük güzəşdə etmişsiniz səhət yoldaşınızı? Bax, hər şey, deyim sizə. Bax, məsəl üçün, evə gəldik, hə? Evdə hər hansı bir söhbət düşdü. Məsəl üçün də indi, olur ki, söhbət düşüb ki, o qədər qızlar var idi ki, Elnuri çox istəyirdilər, istəyirdilər, belə-belə, biz amma səni aldıq. Artıq psixoloji vəziyyət, mən artıq o vəziyyəti bilirəm. Anam mıdır bunu deyil? Yəni, olub da. Bəli. Və mən normal evdə zarafatla bunu yola vermişim, evə gəlmişim və başlamışım normal tərzdə söhbətləməyə ki, o anamdan inciməsin. O evladına olan sevgidən, yəni elə danışır ki, bunu yəni o tərəfə yozmayaq ki, görsən məni alıblar sənə başıma minnət qoyurlar. O deyil. Sadəcə olaraq o gəlinə dəyər verir. Mən onu başa salıram ki, sənə dəyər verir ki, yəni biz səni seçdik, səni ürəyimiz istədi. Axı biz psixologiyada belədir ki, indi siz daha yaxşı bilərsiniz. Mən bəlkə də sən birinci pis tərəfi fikirləşirik. Həmişə pis tərəfə gedirik. Bunun başqa bir variantı da var da, o variantı. Ona görə mənə elə gəlir ki, bu güzəşt olan yerdə həmişə xoşbəxtlik daha çox olur. Yəni bir-birinə keçmək lazımdır. Bəs niyə dözüm? Məsələn, əsas məqamlardan biri. Bax, qısa bir sözü deyim ki, təbiətdə, biologiyanın, təbiətin, nə bilim, tanrı deyək, qoyduğu qanunlar var. Hər canlının özünün territoriyası, yəni ərazisi var. Məsələn, İki cüt maral yaşayırsa, bunlara bu qədər kilometrdə ərazi lazımdır. Və yaxud da şirlərdə bu qədər ərazi. Akvariumda balıq saxlayıram. Orada məsələn, gərək məsələn 100 litr olsun ki, bu balıqdan 2 dənəsini saxlaya biləsin. Çünki öz ərazisi olsun. Eləcə də biz insanlar da bioloji bir fərdik. Və hər bir qurulan ailədə, hər bir cütlüyə özünə məxsus bir ərazi olmağı vacibdir. Əgər bunu biz qorumasaq, ən azı təbiətin qoyduğu qanunu pozmuş olarıq. Aydındır. İstəyərdim ki, sujeti təqdim edək. Gülnar xanımın iştirak etdiyi sujeti. Daha sonra buradayıq. Mən Salmanova Gülnar. 1956-cı ildə, iyulun 24-də Neftçala rayonundan Xıllı qəsəbəsində anadan olmuşam. Nə olub Allah aşkına? Bəy yanmışsınızlar, paylağar, mən axırı evdə qarayıb qalacaq. 78-ci ildən ailə qurmuşam. 79-da oğlum anadan olur. Oğlumla ailə qurmuşum. Mən ərə gələndə Əhmədlidə işıqlar söndü. Blok qaranlığa qaldı, hamı qaranlığa qaldı. Bir qaranlıqla, axırda da qaranlıq həyat. Evdə 3 baldızım var idi, bir qaynım var idi. Hamısı ilə bir yerdə yaşamışam. Mən dillənmirdim, dinmirdim. Heç dinmirdim ha, sarsiyam deyicə, ağzımı açıb, nə deyirlər, nə danışırlar. Mən girirdim öz otağıma, bağlayırdım qapını, heç onlarla məşğul olmurdum. Sakit olmuşam, çox sakit olmuşam. Bizən hər şeyi udan olmuşam, udmuşam dillərlə indinin özündə də. Arvad mənlə dava edirdi ki, mənə niyə cavab qaytarmışlar, mən cavab qaytardı. Deyirdim, mən sənə cavab qaytarım, özün danışırsan, özün deyirsən. Əlbəttə pişmanım. Gərək institut qutarardım sonra. Mən indiki qızlarımıza da deyirəm. İndiki qızlarımıza da deyirəm, hamısından deyirəm ki, tələsməyin ərə getməyə. Gəliniz sizinlə qaldı mı evləndiyi vaxtda? Yox, qalmadı. Demək olar ki, oğlum onda Ağcabədədə işləyirdi. Çıxdılar, getdilər Ağcabədəyə. Oradan da zakat alıyor. Oğlun da gəlinin də ikisinin də ağzından qar çıxıb qar hazır olub, qur çıxıb qursa hazır olub. Mənə kimi, valla özümü tərifləmirəm, mənə kimi ana, qaynana ya bir olar, ya üç olar. Dəhərdən birdən gedib gəlirəm, gedib gəlində də pis olurum. Yürəyim qalır, istəyirəm hər gün gedəm. Onda mən dializə gedib gəlirəm, ona görə çalışıram, biraz uzaqlaşım. Mən nə yaxşılığı yaddan çıxardıram. Öldür yadımdan çıxmır da yaxşılıq mənim. Nə də pisliyi yaddan çıxardıram. O toçka pisliyi haradasa qalır. Nə pisliyi yadımdan çıxır, nə yaxşılıq. Onun hər ananın ona ehtiyacı var. Əgər oğulla gəlin xoşbəxt yaşayırlarsa, öz ailəsi, öz evi, eşiyi uzaqda da olsa yaşayır, o mənim üçün də xoşdur. Yeməkdir, özüm pişirirəm, yemək pişirməyi heç kimin əlinə vermərəm.
özüm pişirirəm. Evdir, məsələn, bugün özümü yaxşı hiss eləyirəm, yığışdırıram. Deyirəm, əgər pis hiss eləyirəmsə, deyirəm, sabaha qalsın. Sabah eləyərəm. Sabah da pisəmsə, bir suyunə qalsın. Bir də ev, nə ev qaçır, nə də sən qaçırsan. O, hamısını özüm yer və yer eləyirəm. Ona görə, onlar elə xoşbəxt yaşasınlar, o mənim üçün dünyada, hər şeydir. Nə oğlan ata-anası, nə qız ata-anası, gərək onlar qarışmasınlar. Oğlanla qız bir-birini sevsinlər, amma evlənməyə tələsməsinlər. Hər ikisi də bir-birinin içini, piçini tam bilsin, tam bilsin. Ondan sonra evlənsinlər, ailə qursunlar. Onda o ailə uzun ömürlü olacaq, xoşbəxt olacaq, çox yaxşı olacaq. Qurban adıma bir sal yadına sənin oduna hey yandım bilmədim. Bax belə, bu da Gülnar xanım. Ömür versin. Bəli, ən ağır vəziyyətdə olsa belə o öz pozitivliyini hər zamanki kimi qoruyub saxladı. 39 qızdırma ilə, dərəcəli qızdırma ilə verdiyi müsahibə idi. Öz müsahibə oldu. Gülnarın tələbəlik illəri də, ailə qurmağı da, həyat yoldaşı ilkində, indiki kimi hamısı yadımdadır. Çox yaxşı qız olub, gözəl aktris olub, yaxşı da ana olub həqiqətən. Bəli. Allah ona can sağlığı versin, tezliklə sağalsın. Çox jizni radısını da belə qadındır. Mən bir şey demək istəyirəm. Gülnar xanım gözəl bir məsələ vurguladı ki, bir-birlərini tanısınlar, qəbul eləsinlər, sonra evlənsinlər. Bəli, mən inkar eləmirəm. Bəzən görürsünüz məsləhətlə, heç bir-birini tanımadan evlənənlər də xoşbəxt ola bilirlər. Amma bu o demək deyil ki, tanımadan evlənmək olar. Küçə ilə gedəndə insan böyük məbləğdə pul da tapa bilər. Amma bu o demək deyil ki, ömür boyu işləməyə küçə gəzək ki, bəlkə mənim də qabağıma pul çıxacaqdı. Amma hər bir halda bəlkəyə əsaslanıb ailə qurmaq olmaz. Heç insanlar tanıyırlar bir-birini, maraqlanırlar, sevirlər, evlənirlər. Bəzən görürsünüz, işləri düz getmir. O ki, qala tanımadan, bilmədən, istəmədən evlənələr. Düzdür, yenə deyirəm, hər bir halda hər şey həyatda mümkündür. Amma yenə də bizim ağlımız var. Biz gərək hər bir şeyi ölçək, biçək, ağla və ürəyimizə uyğun bir addım ataq. Gülnar, bu dəqiqə ehtiyacı var bir nəfəsə, yanında kiminsə olmağına. Bir istəkən su ver deməyə ehtiyacı olan bir xəstəlikdir bu xəstəliyi. Ancaq bir şeyə fikir verdiniz. Deyir ki, mənim balamın uzaqdan xoşbəxtlik sədası gəlsin. Bəli. Bax, əsas budur. Evladların xoşbəxt olmağı, istər qız anası, istər oğul anası, o evli yeni ailəni fikirləşməlidir ki, hər ikisi xoşbəxt olsun. Bəli. Və inanırsınızmı, valideynlərin də daha çox ehtiyacı var mənəvi nəsə bir şeyə. Bir salam deməyə, gəlib bir üzündən öpməyə, bir telefonla danışmağa, o işləri görməyə əslində inanırsınızmı, gəlin bir unikal bir robot deyil. Yaxşı olar ki, hətta xüsusi bir tibb bacıları var, hansı ki müəyyən xəstələrə və yaxud da fiziki problemi olan yaşlı insanlara qulluq eləyən, yəni elə bir insan da tutmaq olar, ona qulluq eləsin, yeməyinə hazırlamağa da o qədər bu dəqiqə insan var ki, evladlardan əsas gözlənilən o mənəvi dəstəkdir, sevgidir, onları bölüşməkdir, onu qucaqlamaqdır, onunla danışmaqdır. İndi gəlin belə baxaq, elə insanlar var ki, onlar xaricilə bağlı nəsə yaxşı bir iş qura bilərlər, biznes və yaxud da bunu yaxud iş adamıdır, yəni, iş adamıdır və yaxud da elə bunu 5 il... Özü baxmaq məcburiyyətində deyil, bəli, yəni bunu şərait yaradı da bilər. Bəli, 5 illik bu hansısa bir xarici ölkə, lap səfir işləməlidir. İndi o neynəməlidir? Bütün karyerasından, qurduğu biznesdən mi, işindən mi imtina eləməlidir ki, mən evi tərk eləməməliyəm. Yəni, hər şeyi coğrafi məkanda bilmək lazım deyil. İnanın, elə ailələr var ki, görürsünüz, hələ xaricdə olanda hər gün Skype-la danışırlar, amma heç bir yerdə olanda bir-birinə o qədər də xoş sözlər demirlər. Buyurun. Mən Gülnar xanıma sağlamlıq arzulayıram. Gülnar xanım tez bir zamanda ayağa qalxsın. Çünki Azərbaycan mədəniyyətinin, incəsənətinin bu zamana gəlib çatmağında onların çox böyük əziyyəti olub. Vaxtı ikən onlar o səhnədə əziyyət çəkiblər, insanlara sevdiriblər ki, hal-hazırda o teatr sevgisi o qalır. İnsanlarda qalır. Orada eşitdiniz, belə bir fikir söylədi. Dedi ki, elə bir ailəyə gəlmişdim ki, baldız var idi, qaynana var idi. Yəni, o da eşidirmiş o sözləri, amma dözüb.
Dil otağıma girirdim, kilitlirdim, qalırdım. Bu da həyat deyil axı, ay Günay xanım. O otağa girib axı insan belə yaşamalı deyil. Biz axı yenə deyirəm, hər gün hər şey inkişaf eləməlidir. Hər bir şey həyatda təkcə bilirsinizmi o fiziki tikinti, gözəlliklə paralel insanların həyat keyfiyyətini də biz özümüz öz həyatımızın keyfiyyətini yüksəltməyə çalışmalıyıq. Əvvəllər zülümlə yaşayıblar, pambıq yığıblar, ketman vurublar, inək sağıblar. O deməkdir ki, bu gün də biz onların hamısını eləməliyik. Onda gəlin pultu ataq kənara ki, əvvəllər gedib televizoru barmaqla dəyişirdilər də o kanalı kanalda. Mikrofonu getir. Əli, yadına düşəndə hər də mikrofonu əlinə götürsən. Yox, deyirəm odur da bizi xəstələndirəndə hər şey kompüterləndə, hər şey pultlandı. Mağlı qabaları paltarı əllə yurdular, cəmaata xəstəlik yox. İndi qabı da maşınla yurdular. Xeyir ola, siz elə qadınlara aid olan məsələləri geçə deyirsiniz ki... Yox, yaxşı, elə bizim özümüzü götürək, qardaş. Bəli. Özür istəyirəm. Ümumiyyətlə, bizim maşına minirik, saxlayırıq, düşürük, təzən işimizi görürük, yenə də maşına minirik. 1 metrli, 5 metrli, 10 metrli yolu yenə də maşınla gedirik. Bu bizim ömrümüzü qısaldır. Ay sağ ol qardaş. İndi sən niyə görə qınıyırsan ki, qabaqlar gedib əllə fırıydı. Mağın qabaq əllə idi, durub gəlirdi, fırladırdıq onu. Rahatımızla bağırdı. Dediyiniz Avropadasa 80-90 yaşında ailə cütlükləri idmana gedirlər bir yerdə, bir yerdə qaçırlar, bir yerdə hobbiləri var, maraqları var. Niyə görə biz də elə yaşamayaq? Ümumiyyətlə necə düşünürsünüz? Əgər tutalım ki, qaynana, Əli, mikrofonu götür. Əgər tutalım ki, gəlin gəlib düşüb qaynanan, qaynatanın evindədir. Yəni, ayrı yaşaya bilmirlər. Sizcə o halda qaynana əgər deyingəndirsə, necə kompromisə getməli, nə etməlidir? Məyən qədər gəlin onu öpüşdürməlidir. Məyən qədər... Məsələn, necə öpüşdürməli? Niyə düşünürsün, mən başım çıxıb. Bax, sən həyat yoldaşınız ya deyingən olar, ya ananız deyingən olardı. Nə edərdiniz? Nəyə xanım, mən bir dənə söz deyim. Ola bilər, qaynanaya pis demək olmaz. Çünki o da öz, yəni, evladını yetişdirib, boya başa çatdırıbsa, bu gün o əziyyəti çəkibsə, onu bu günləri gəlinə, bir gəlin gəlsin, ondan sonra pis demək, bu mümkünsüz bir şeydir. Ola bilər ki, xasiyyətlər uyğun gəlmir. O ola bilər, amma müəyyən qədər gəlin ötüşdürməlidir, çünki o böyüdür. Yəni, daha çox burada deyirsiniz ki, gəlinin üzərinə düşür, nəyin ki, qaynanın üzərinə gəlinin üzərinə düşür. Belə çıxır ki, böyüklük gəlinin üzərinə düşür də, sözünüz belə gəlir. Yəni ki, güzəşiniz böyük edir də. Soluq söz, mən aşıqam, yəni biz bir-birimizdən biraz alınmıyız. Amma mən sizə bir dənə söz deyim. Bayaqlar deyirsiniz ki, məsələsin, boşanmalıdır. Yaxşısı olar ki, boşanar. Yenə də gedib çıxır Avropaya. Avropada çünki boşanmağa adi bir şey kimi baxırlar. Deyir, əzizim, Avropada boşanmaq demək olar ki, sıfıra yaxındır. Çünki onlar məcburiyyətdən, cəmaat nə deyirə görə evlənmirlər. Onlar həqiqi sevgi, həqiqi insani hisslər əsasında evlənirlər və onlar boşanmırlar. O şərq ölkələridir ki, kiməsə görə, nəyəsə görə ailə qururlar. Biz Avropada yaşamırıq, biz Avropalı deyirik. Biz Avropada yaşamırıq, biz Azərbaycanda yaşayırıq, biz tamam başqa, necə deyim, xarakterdə olan insanlarıq. Avropa... Bəsti xanım, Azərbaycanın tarixinə baxsaq, Dədə Qorqud dastanında o beyrək gedib qız ağrıyır. Qız deyir ki, mən mənlə güləşməyən, qılınç vurmayan, atda çapıb məni keçməyən oğlana getmərəm. Əslində, bizim tariximizdə də qadınlar kifayət qədər belə sözünü deyən olublar. Elmir, qurbalım, tərbiyə. Valla, hər şeyin... Kötüyündə tərbiyə durur. Valla, billah, bunu mən həqiqətən deyirəm. O tərbiyəni verən insanda da tərbiyə olmalıdır. Tərbiyə başqa şeydir. Tərbiyə olan yerdə hər şey gözəldir. Valla, gözəldir. İnan mənə səmimi deyirəm. Amma hamı da olmalıdır da o. Hamı da qarşılıqlı olmalıdır. Olmayanda da Allah qoy, hamısını da qoy tərbiyəli eləsin. Hamısını xoşbəxt eləsin. Biz indi bir dənə bu verilişlə, biz onlara qayda qanun qoya bilmərik. Hər əmiz öz fikrimizi dedik də. Bəli, təbii ki, sadəcə olaraq... Allah hər bir ailəni xoşbəxt eləsin. Göstərdik ki... Allah qorusun ki, ayrılıq çox olmasın, az olsun. Amin, amin. Heç olmasın. O gün olsun ki, hamımız gələsiniz mənim oğlumun toyunda. İnşallah, inşallah. Gəlini də ayrı qoyaq, ayrı yaşasın. Yekil olaraq kirin söylə, bitirək. Mən demək istəyirəm ki, Allah bütün qızların bəxtini versin. Qoy sonda bir təbrik edim, yoxsa gəlini evə bıraxmazlar. Kamilin bugün ad günüdür. Biz təbrik edirik. Gəlini evə
ona bırakmazlar. Bana təbrik edin. Kamil'i təbrik edin. Emil Bədəlovun da ad günüdür bugün. Onu da təbrik edin. Emil Bədəlovu da təbrik edirik. Aygün Şükürovanın kızının ad günüdür bugün. Onu da buradan təbrik edirik. Ve bir şey söylemek, bir fikir söylemek istedim ki, aslında biz yekun bir qərara gələ bilmədik. O baxımdan ki, herkesin öz qayda qanunu var. Ama ilk öncə kız haradasa ailədə uyğunlaşmalıdır. Yəni böyüyənə qədər, yəni ailə, yeni ailəyə düşənə qədər bir növ haradasa onun valideyni ona o tərbiyəni verməlidir ki, hər halda bu yaşlı böyük insanlar bunu söylədilər ki, daha sonra o ailədə də o tərbiyəni tətbiq edə bilsin. Bəziləri düşündü ki, əslində ayrı yaşamaq bir növ ailəyə uyğunlaşmağa kömək eləyir. Bəziləri düşündü ki, yox, ailənin içində uyğunlaşmağa kömək eləyir. Amma hər halda daha çox bir fikir səsləndi ki, kompromisə getmək lazımdır. Yəni, güzəşdə getmək lazımdır. Dözüm nümayiş etdirmək lazımdır. Hər iki halda. Hadisələrdən çıxış yolu tapmaq. Bəli. Ve kompromisə getmək üçün də yenə də deyirəm, özül, fundament tərbiyə olmalıdır. Aydındır. Bunu səsləndirdik. Mən hər iki qəhrəmanımıza dərin təşəkkürümü bildirirəm. Gülnara xanıma da, Gülnar xanıma da təşəkkür edirəm. Pəri xanıma da özəl təşəkkürümü yolluyuram burada.